Bakı Dövlət Universitetinin biologiya sınavına 2009-cu ildə qəbul olandan sonra təhsilimi orada davam etdirmişəm. İkinci kursda düzdür, cəhd eləmişəm universitetdən çıxmağa, amma məndə alınmayıb. Yenidən təhsildə davam etdirib bitirdikdən sonra valideynlərlə razılığa gəldim ki, mən ikinci ayda təhsil alacağım, öz sevdiyim ixtisas üzrə. Valideynlər də normal, ilk öncə etiraz edəsələr də sonra normal qarşıladılar. Və mən 2015-ci ildə Facebookda qruplar var idi, orada riyaziyyat qrupları, fizika, kimya. O qruplardan istifadə edib imtihanlara daxil olmuşam ilk dəfə. 2015-də 526 bal topladım. Lakin mənim istədiyim ixtisas Bakı Dövlət Universitetində 528 idi. Və mən o ixtisası qəbul ola bilmədim. Və ixtisas seçimlərinə də qatılmadım. İkinci il növbəti fikirləşdim ki, əgər özüm hazırlaşıb 526 bal toplamışamsa, müəllim yanına gedib bəlkə daha artıq nə eləyə bilərəm. Müəllim yanına getdim və topladım 626 bal. Lakin mənim istədiyim ixtisas istədiyim universitetdə 627 idi. Mən yenə də bir balımla orada kəsilmişdim. Və nəhayət keçən il 686 bal topladım. Lakin getmək istədiyim universitet, Fransa-Azərbaycan Universitetində belə bir qayda var ki, onlarda Dövlət İmtihan Mərkəzinin imtihanından əlavə, bir də onların xüsusi daxili imtihanı var. Mən həmin imtihanlara qatıldım və orada topladım 65 bal. Lakin orada kompüter elmləri ixtisası üzrə bal 67 oldu. Mən yenə də 2 balla kəsildim. Aprel ayında yenidən Dövlət İmtihan Mərkəzində sənədlərimi təqdim elədim, qeydiyyatdan keçdim və bir ay ərzində təkrar elədim. Çox güclü təkrar eləyə bilməmişdim açıqa, amma yenə də nəsə eləməyə çalışdım. May ayında qəbul imtihanına girdim və 675 bal topladım. Sonra fikirləşdim ki, bir ay ərzində təkrar eləmişəmsə, bəlkə bu bir neçə ayı daha yay imtihanlarında da iştirak edeyim. Açığı artıq həm istilər, həm də yorulmuşdum artıq. Söz, söhbət, kənar, cəmiyyətin fikirləri mən yorurdu. 673 bal topladım, amma peşman deyiləm. Yəni, əslində, mənə həmişə sual verirlər ki, keçən 686 idi, bu il 675-di. Mənim üçün balın əhəmiyyət yoxdur. Əsas odur ki, mən istədiyim ixtisasda, istədiyim universitetdə təhsil alım. Bakı Mühəndislik Universitetinin informasiya texnologiyaları ixtisasına qəbul oldum. Əslində, açığı mənə bir sual verdilər. Əgər birdən Bakı Mühəndislik Universitetində siz toplamışsınız 675, orada 676 olsa nə edərsiniz? Yenidən cəhd edərdim. Birinci ali təhsili bitirəndən sonra informasiya texnologiyalarının bütün sahələrinə maraqlanırdım, hansı daha yaxşıdır. Və bilirəm, hansı sahəsi ilə məşğul olacağım, sadəcə hələ bunu açıq şəkildə demək istəmirəm. Zamanın etiklərimlə göstərmək istəyirəm.